Ha, gözəl qardaş, xoş gördük sizləri. Hər vaxtınız xeyirli olsun. Əziz izləyicilərimiz, bax belə bir kənd evi sizə təqdim edirəm. Satışdadır bu evimiz. Harda yerləşir? Xırdalanda. Mərkəzə yaxın bir yerdə. 2 saylı, 9 saylı məktəbə yaxın olan bir yerdir. Deməli, sağ-sol eləyirsən, gəlirsən, çıxırsan Pajarın yanından bura. Bax burada toyuq ini. Bir dənə görsən qardaşım. Bax toyuq ini yeri də var qəşəng. Toyuq cüdə saxla. 2 dənə qapısı var. Bu, bu tamojni qapılardır ya bu. Elə bir sağ sol. Yəni buradan da istifadə edilmə. O tərəfdə də yol var, bu yanda da yol var, maşın yolu. İstifadə eləmək olar. Kənd evidir. Əsl kənd evi, həyəti də var. Xudmanı qəşəng otur, dur, ye, iç. Nə bilim samavar qoy, kabab çək, qonaq qəbul elə. Burada sanitar qovşaqlardır. Gəl qardaşım, gəl. Bunları çəkkinə. Doğrudan da kasıb malıdır. Kasıbın dostu day-day gəlib. Kasıbın dostu dayı gəlib istər qəşəng evi çəkir. Üç otaqlıdır. Əsl kasıb malı evdir. Bura zal hissəsidir. Xudmani zaldır. Bax belə bir zal hissəsidir. Burada bir yataq otağıdır. İkinci yataq otağıdır bu tərəf. Bir də mətbəx hissəsidir. Artıq bunu anda bax çəkərsən, bax yataq otağının birində çək. Otaqların ölçüləri yaxşıdır, normaldır, əladır. Qardaşım, əladır. Bu evə söz ola bilməz həqiqətən. Orada mətbəx hissəsidir. Gözəl insan, gözəl qardaş. Bu evin qiymətini ev sahibi üçün, deməli belə evlər Xırdalanda 60, 65, 3 otaqlı evlər, həyəti olan evlərdən söhbət gedir. Patolog 58, 50, lap elə 55 götürər. Amma bu evi mən sizə təqdim eləyirəm 53 minə. Gəlib rahat alıcı qüvvəsi olsa, reallıq. Biraz da endirim eləyərik, ev sahibinə danışarıq, endirim eləyərik. Narahat olmayın, o mənlikdir. Bu evi kim bəyənibsə, behin götürsün, gəlsin. Səhifədə bizim nömrəmiz var. Səhifəmizə girin. Bizlə əlaqə saxlayın. Bu ev haqqında kimin nə sualı varsa bizə versin. Əlaqə nömrəmiz orada olacaq. Kanalımıza abunə olun, videonu bəyənin. Məndən bu qədər. Sağ olun, minnətdaram izlədiyiniz üçün.